Salam, Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugünkü proqramın əsas mövzularına nəzər salaq. Freedom House Azərbaycanı qeyri-azad ölkə kateqoriyasında göstərib. Təşkilatın nümayəndəsi Mark Berendlə müsahibə. Həqiqətən hesab edirəm ki, Azərbaycan qeyri-azad ölkələr siyasındadır. Çünki ölkədə vətəndaş cəmiyyəti demək olar ki, sıradan çıxarılıb. Müstəqil qeyri-hökumət təşkilatlarının fəaliyyəti qeyri-rəsmi səviyyədə qadağan edilib. Siyasi məhbusların müdafiə mərkəzinin koordinatoru Oktay Gülalıyevin Amerikanın səsinə müsahibəsi. Prezident Trumpın saxta xəbərlər ritorikasının dünya boyu mətbuat azadlığına təsiri. Donald Trumpın hakimiyyətdə birinci ili. Xarici hərbi münaqişələr. Yeni innovativ proqramlar müharibə veteranlarının reabilitasiyasına necə kömək edir? Cənubi və Şimali Koreyalar Olimpiya oyunlarında bir bayraq altında addımlayacaq. Vaşinqtonda yerləşən Freedom House Beynəlxalq Hüquq Müdafiə Təşkilatı ənənəvi dünyada azadlıq indeksi 2018 hesabatını açıqlayıb. Sənəddə qeyd edilir ki, demokratiya qlobal miqyasda hücumlara məruz qalır və bütün dünyada geri çəkilir. Dünyada 196 ölkə və ərazidən 88-i azad, 58-i qismən azad, qalanları isə azad olmayan ölkə və ərazi kateqoriyasına daxil edilib. Bu il Azərbaycan azad olmayan 49 ölkə arasındadır. Bu məsələləri müzakirə etmək üçün Freedom House təşkilatının Avropa və Avrasiya regionu üzrə təmsilçisi Mark Berendi proqrama dəvət etmişik. Bu hesabata əsasən dünyanın hər bir regionunda azadlıqların kəskin şəkildə azaldığı müşahidə edilir. Dünya boyu azadlıqlar üçün əsas təhlükələr nədən ibarətdir? Həm avtoritar ölkələr, həm də həqiqi demokratik ölkələrdə azadlıqların azaldığı müşahidə edilir. Həqiqi demokratiyalarda azadlıqların azalması dünyada böyük təhlükədir. Başqa ölkələrin onlara nümunə kimi baxması ideyası zəifləyib. Bu da çox mühümdür. Çünki azadlıq ideyasının özü çox mühümdür. Və bu ideya zəifləyəndə proses tez gedir və dərinləşir. Bir çox sahələrdə müxtəlif geriləmələr müşahidə edilib. Xüsusilə də media ilə, saxta xəbərlərdən geniş istifadə edilməsi ilə ya da saxta xəbər ittihamları ilə bağlı. İnsanlar xəbərlərə əvvəllər olduğundan daha az inanır. Bu da azadlıqların bütün aspektlərinə təsir göstərir. Əgər sizin etibar etdiyiniz informasiya əldə etmək imkanınız yoxdursa, siz bu informasiya əsasında hərəkət edə bilməyəcəksiniz. Demokratik cəmiyyətdə iştirak edə bilməyəcəksiniz. Sizin hesabatın müəlliflərinin bildirdiyinə görə, regionda ən çox narahatlıq doğuran tendensiyalardan biri, avtoritar ölkələrin dövlət sərhədlərini nəzərə almadan öz tənqidçilərini susturmaq cəhdləri ilə bağlıdır. Hesabatda xüsusi olaraq azərbaycanlı jurnalist Əfqan Muxtarlının işi qeyd edilib. O, bildirildiyi kimi Tbilisi-də oğurlanıb və sərhəddən keçirilərək Azərbaycana gətirilib. Keçən həftə yerli məhkəmə tərəfindən 6 il müddətinə azadlıqdan məhrum edilib. Siz onun işini izləmişsinizmi? İnsanların cəzalanacaqlarından qorxaraq başqa ölkələrə getdiyi və orada müəyyən dərəcədə təhlükəsiz olduqları kimi hallar olub. Azərbaycan rəsmiləri öz oponentlərini ölkə sərhədindən xaricdə təqib edir. Bunu Cənab Muxtarlının işi ilə bağlı, Gürcüstanda və başqa ölkələrdəki fəallarla bağlı demək mümkündür. Başqa rejimlər də digər ölkələrdə bunu edir. Türkiyədə bunu edir. Rusiya Federasiyasında, Özbəkistanda da bu edilir. Bunlar olduqca böyük narahatlıq doğuran tendensiyalardır. Şübhəsiz ki, Gürcüstan kimi ölkələr elə başqa ölkələrdə, amma burada Muxtarlının işindən söhbət gedir, öz ölkələrində sığınacaq tapmış insanları müdafiə etməlidir. Siz Azərbaycanla bağlı son il ərzində hansı əsas dəyişiklikləri qeyd edə bilərsiniz? Azərbaycanın ən ciddi problemlərindən biri müstəqil media ilə bağlıdır. Son illər Azərbaycanda müstəqil media qurumları bağlanıb, fəallar və jurnalistlər ölkəni tərk etməli olub. Lakin 2017-ci ilə qədər internet informasiyanın əldə edilməsi üçün ən böyük məkan olaraq qalırdı. 2017-ci ilin mayında Azərbaycanda qəbul edilmiş qanunla ölkədə demək olar onlayn, ən əsas 5 müstəqil media vasitəsinə qadağa qoyulub. Bunlar Azadlıq, Azad Avropa Radiosu, Azadlıq Radiosu, Kanal 13, Turan TV və Meydan TV-dir. Bu media vasitələri Azərbaycan əhalisinə müstəqil xəbərləri çatdırmaq işində irəli gedirdi. İndi isə onlar doğrudan da saxta ekstremizm ittihamları ilə bağlanıb. Interpolun qırmızı xəbərdarlıq sistemindən sui-istifadə halları geniş yayılıb.
Interpol üzv ölkələr çox vaxt siyasi oponentlərinin həbsinə dair order verir. Biz bu halı regionda müşahidə edirik. Belə ki, avtoritar ölkələr öz oponentlərinə qarşı hücumə bəraət qazandırmaq üçün ekstremizm arqumentindən istifadə edir. Azərbaycanla bağlı ölkədəki həssas durma olan əhaliyə qarşı hücumlar qeyd olunmalıdır. 2017-ci ilin sentyabrında geylərin və transgenderlərin kütləvi həbsləri baş verib. Bir çox insan həbs edilib, onlar əlaqə saxladıqları insanların adlarını verməyə məcbur ediliblər. Zənnimcə, onların hamısı azad edilib, amma bəzilərinin izləndiyinə dair məlumatlar verilib. Onlardan pul almaq üçün şantaj yolundan istifadə edildiyi kimi hallar olub. Bu da Azərbaycanda homofobiya ilə nəticələnib, intihar hallarının çoxaldığı müşahidə edilib. Din azadlığını da qeyd etməliyəm. Azərbaycanda 60-dan çox din məhbusu var. Müsəlman Birliyi Hərəkatı yenidən ekstremizm ittihamları ilə qadağan edilib. Biz bu ittihamların həqiqi olduğuna inanmırıq. Azərbaycanla bağlı iki məsələni də qeyd etmək istəyirəm. Hücumlar təkcə fəallara qarşı edilmir. İndi rejimin oponentləri və onların ailələrinə qarşı hücumlar olur. Buna misal olaraq, Cəmal əlini göstərmək olar. O, rəperdir. Ölkə xaricində yaşayır. Hökumət ona qarşı heç bir şey edə bilməyib. Lakin onun 40-a yaxın qohumu bildirdiyinə görə həbsxanadadır. Daha bir nəfər Niderlandda yaşayan bodybuilder Orduxan Temurxandır. O, bodybuilding haqda videolar hazırlayır. Həm də eyni zamanda prezident və onun ailəsini gülüş hədəfinə çevirir. Onun da ailə üzvləri həbs olunub. Daha bir mühüm məsələ ondan ibarətdir ki, Azərbaycanda hüquqi təmsilçiliklə bağlı yeni qanun var. Ölkədə vəkillər kollegiyasının üzvü olmayan heç bir kəsin məhbusları ziyarət etmə imkanı yoxdur. Məsələn, kollegiyanın üzvü olmayan vəkillər əvvəllər məhbusları ziyarət edə bilirdisə, indi onların bunu etmə imkanı yoxdur. Onlar bundan sonra insanları mülki məhkəmələrdə təmsil edə bilmir. Azərbaycanda vəkillər kollegiyasının cəmi 1000 üzv olduğuna görə ölkədə hüquqi praktika ilə çox az sayda adam məşğul ola bilər. Təəssüf ki, biz hüquq müdafiəçilərini, jurnalistləri və rejimin oponentlərini təmsil edən vəkillərin kollegiyadan çıxaldığı hallarını müşahidə edirik. Bu da bizim 2017-ci ildə narahatlığımıza səbəb olan əsas məsələlərdən biridir. Bu hesabata əsasən, son ildə Amerikanın özündə demokratik standartların sürətlə zəiflədiyi prosesi gedib. Birləşmiş Ştatların yaxşı idarəçilik və insan haqları çempionu kimi statusundan geri çəkilməsinin səbəbləri nələrlə bağlıdır? Well, this is something that's a trend that's been happening over the past 7 years, so it's not just in 2017. Bu son 7 il ərzində müşahidə etdiyimiz bir haldır. Yəni, təkcə 2017-ci ildə deyil. Bunu bilmək vacibdir ki, bu hal 2017-ci ildə daha da artıb. Ən ciddi hallar deyərdim ki, media vasitələrinin etibarlılığına kütləvi hücumlar və etibarlı jurnalistlərə qarşı saxta xəbərlər ittihamları və çox sayda dırnaqarası saxta jurnalistikanın ortaya çıxmasıdır. Mən bundan əvvəl də qeyd etmişdim ki, əgər mediyaya etibar etməsinizsə, demokratik cəmiyyətdə iştirak edə bilməyəcəksiniz. Həm də məhkəmə orqanlarının müstəqilliyi, prezidentin müxtəlif məhkəmə işlərində qəbul edilmiş qərarlarla bağlı şərhlərinə görə zərbə altına düşdü. Bir də Trump administrasiyasından daha çox bizim kongresin normal funksiya göstərə bilməməsi ilə bağlı deyilənləri qeyd edə bilərəm. Yəni, Amerika demokratik siyasi sisteminin ölkənin qarşılaşdığı başlıca problemləri həll edə bilməməsi, iki partiyanın bir araya gələ bilməməsi, əməkdaşlığın olmaması, siyasi prosesin qütbləşməsi, bunlar məni narahat edən məsələlərdir. Mark Barron, thank you very much for joining us today. You're very welcome. Prezident Donald Trump'ın hakimiyyətə gəlişindən əvvəl onunla Amerikanın ən nüfuzlu media qurumları arasında çəkişmələr mövcud idi. Bu günlər Trump'ın hakimiyyətdə birinci il dönümü tamam olduğu bir vaxt prezident saxta xəbər mükafatlarının təqdim ediləcəyini elan edib. Bu il ərzində ABŞ prezidenti bir sıra media qurumlarını saxta xəbərlər yaymaqda ittiham edib. Onun bu şərhləri Amerikalılar arasında mətbuata etibarla bağlı fikir ayrılıqları yaratmaqla yanaşı, həm də mətbuatın azad olmadığı ölkələrə təsir göstərir. ABŞ-ın Arizonada olan və növbəti seçkilərdə iştirak etməyəcək iki respublikaçı senatoru prezident Donald Trump'ı prezidentliyi haqda tənqidi yazılarla əlaqədar mediaya qarşı hücumlarına görə kəskin tənqid edib.
Senator John McCain Washington Post-a yazdığı məqalədə Jeff Flake isə Senatda etdiyi çıxışında bildirib ki, Donald Trump'ın sözləri xarici ölkələrin liderləri tərəfindən demokratiyanın əsas sütunlarından biri olan medianın susdurulması üçün istifadə edilir. Bu, bizim demokratiyamızın vəziyyətini göstərir ki, bizim öz prezidentimiz Yosif Stalin düşmənlərini təsvir etdiyi sözlərdən istifadə edir. Qeyd etmək lazımdır ki, xalqın düşmənləri o qədər mənfi bir ifadədir ki, Stalinin xələfi Nikita Xruşov ondan istifadə edilməsini qadağan etmişdi. Xruşov Sovet Komünist Partiyasına bildirmişdi ki, bu ifadə Stalin tərəfindən ali liderlə razı olmayan şəxsləri məhv etmək məqsədi ilə gətirilmişdi. Ağ Ev Flake'in tənqidlərinə cavab verərək bildirib ki, senator özü son səfərlərinin birində Kubanın repressiv hökuməti haqqında xoş sözlər deyib. O, zülmə və təzyiqlərə qarşı olduğu üçün prezidenti tənqid etmir. Senator prezidenti ona görə tənqid edir ki, onun reytingləri aşağıdır. Siyasi təhlilçi Bill Schneider'in sözlərinə görə eyni narahatlıqları bölüşən başqa senatorlar da var. Bir çox digər həmkarlar da, xüsusilə də respublikaçı həmkarlar eyni düşüncələri bölüşürlər. Lakin onlar eyni reaksiyanı verə bilməzlər, çünki onlar yenidən seçkilərə qatılacaqlar. Buna görə də onlar öz partiyasının prezidentini tənqid etmək istəmirlər. Prezident Donald Trump üçünsə seçki kampaniyasının bir parçası olan mətbuata hücum etmək taktikası sübut olunmuş bir qələbədir. Hazırki prezident medianı qanuni institut olaraq görmür. O, razılaşmadığı, onun qərarlarını dəstəkləməyən hər şeyə saxta xəbər deyir. Trump administrasiyası çərşənbə günü ilin ən ləyaqətsiz və ən korrupsiyalaşmış mediası mükafatlarını elan edəcəyini açıqlayıb. Bəzi jurnalistlər bu mükafatın onların obyektivlik və müstəqilliyini nümayiş etdirəcəyi üçün şərəf nişanı kimi sənələrini asacaqlarını deyiblər. Siyasi məhbusların müdafiə mərkəzinin koordinatoru Oqtay Gülalıyev Amerikanın səsinə müsahibəsində Azərbaycanda müstəqil mətbuata qarşı total hücumun davam etdiyini deyib. O, müsahibədə insan hüquqlarının durumu və media azadlığından danışıb. Oqtay Gülalıyevlə müsahibəni Bakı müxbirimiz Tapdıq Fərhad oğlu aparıb. Azərbaycan rəsmiləri ölkədə insanların əqidəsinə, fikrinə görə təqib olunmadığını bildirir. Sizin təşkilat isə ölkədə 161 siyasi məhbusun olduğunu elan edib. İnsanları siyasi məhbus elan edərkən hansı meyarlara əsaslanırsınız? Azərbaycan hakimiyyəti bildirir ki, ölkədə insanlar siyasi baxışlarına görə təqib olunmur. Bu, tamamilə yanlış fikirdir. Və bayaq sizin də qeyd etdiyiniz kimi, mənim təmsil olunduğum siyasi məhbusları müdafiə mərkəzinin bu yaxınlarda açıqladığı siyasi məhbus siyasında 161 nəfərin adı var və eyni zamanda araşdırma altında olan bəzi şəxslər də var. Yəni, Azərbaycanda insanlar ictimai-siyasi fəaliyyətinə, baxışlarına görə təqib olunurlar. Yəni, bu bir mənalı şəkildə belədir. Digər tərəfdən biz siyasi məhbusları hansı kriteri əsasən müəyyənləşdiririk, sonuna gəldə isə bildirməliyəm ki, bilirsiniz ki, Avropa Şurası Parlament Assambliyasının 2012-ci il oktyabr tarixli 1900 saylı qətnaməsi var və həmin qətnamədə siyasi məhbus kriteriyaları müəyyənləşib. Biz əsasən həm bu kriteriyə əsasən müəyyənləşdiririk siyasi məhbusları, eyni zamanda onların deməli bayaq qeyd etdiyiniz kimi ictimai siyasi fəaliyyətində təqiblərə, repressiyalara məruz qalmasını əsas götürürük. Freedom House təşkilatı Azərbaycanı qeyri-azad ölkələr siyasına daxil edib. Siz necə düşünürsünüz? Mən hesabatla qismən tanışam və həqiqətən hesab edirəm ki, Azərbaycan qeyri-azad ölkələr siyasındadır. Çünki ölkədə vətəndaş cəmiyyəti demək olar ki, sıradan çıxarılıb, müstəqil qeyri-hökumət təşkilatlarının fəaliyyəti qeyri-rəsmi səviyyədə qadağan edilib, azad mətbuat çökdürülüb, insanlar bayaq qeyd etdiyim kimi kütləvi şəkildə həbs olunur, təqiblərə məruz qalır, işdən çıxarılır və digər demokratik təsisatlar, institutlar bir institut kimi sıradan çıxarılıb. Bu baxımdan hesab edirəm ki, bu hesabata göstərildiyi kimi Azərbaycan həqiqətən nə qədər azıncaqlı olsa da qeyri-azad ölkələr siyasında yer almaqdadır. Azərbaycan son dövrlər media azadlığı və jurnalistlərin həbsi ilə bağlı daha çox beynəlxalq tənqidlərə məruz qalır. Tənqidlərin azaldılması üçün ölkə hansı addımlar atmalıdır? Onun həqiqətən beynəlxalq jurnalist birliklərinin açıqladığı siyahıda Azərbaycanda həbsdə olan jurnalistlərin sayına görə ölkəmiz ilk beşlikdə qərarlaşıb. Bu, çox azıncaqlı bir rəqəmdir və məlumat üçün qeyd edeyim ki, hal-hazırda həbsdə olan 161 siyasi məhbusun 15 nəfərdən yuxarı jurnalist və blogerdir. Və eyni zamanda bu təqiblər bugün də davam eləyir və etməkdədir. Bir neçə gün bundan öncə Əfqan Muxtarlı haqqında absurd məhkəmə qərarı çıxarıldı. O, Balakən rayon məhkəməsinin qərarı ilə 6 il azadlıqdan məhkum olundu. Təəssüf olsun ki, Əfqan Muxtarlını ölkəyə
oğurlayıb gətirənlər cinayət məsələsindən kənarda qaldı, amma bunun bədəlini Əfqan muxtarlığa ödədilər və təbii ki, bu onun araşdırma yazıları və ictimai siyasi fəaliyyəti ilə bağlıdır. Eyni zamanda keçən ilin sentyabr ayında Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev şərlənərək həbs olundu. Yaxşı ki, yerli və beynəlxalq ictimaiyyətin təhlili tələblərindən sonra o qısa vaxt azadlığa çıxdı və ona qarşı irəli sürülən ittihamlar ləğv olundu və eyni zamanda son deməli bir neçə ayda mənim əldə etdiyim məlumata görə 30-a yaxın informasiya saytına giriş ölkə daxilində bloklanıb. Bu siyahını artırmaq olar. Yəni, bütün bunlar onu göstərir ki, Azərbaycanda media azadlığı yox səviyyəsindədir. Xüsusən, müstəqil mətbuata qarşı başlanmış total hücum bugün də davam edir. Və bu, mən hesab edirəm ki, birbaşa prezident aparatından, ona yaxın qurumlar tərəfindən idarə olunur və həmin şəxslər tərəfindən də həyata keçirilir. Ölkədə vəziyyəti dəyişmək üçün köklü dəyişikliklər olmalıdır və o cümlədən mətbuatı olan baskılar aradan qaldırılmalıdır. Azərbaycanda insan haqlarının durumu ilə bağlı beynəlxalq ictimaiyyətin diqqəti yetərlidirmi? Bu suala bilirsiniz ki, bir mənalı cavab vermək çətindir. Çünki beynəlxalq təşkilatlar vaxtaşırı olaraq Azərbaycanda insan haqlarının pozulduğunu, demokratik dəyərlərin tapdandığını, insanların ictimai-siyasi fəaliyyətinə görə şərlənib həbs olunduğunu dəfələrlə qeyd edir və onların azadlığa çıxmasını tələb edirlər. Amma mən düşünürəm ki, daha təsirli vasitələr əl atılmalıdır və daha ciddi addımlar həyata keçirilməlidir. Mən konkret bir misal deyim. Əfqan Muxtarlının oğurlanıb Tiblis şəhərindən Bakıya gətirilməsini Amerika Dövlət Departamenti başda olmaqla, Avropa Parlamenti başda olmaqla dünyanın əksər nüfuzlu təşkilatları qeyd elədilər. Əgər bir jurnalist oğurlanıb ölkəyə gətirilirsə və dövlət səviyyəsində bu siyasət həyata keçirilirsə, nəyə görə həmin təşkilatlar bu olaya yalnız bəyanat verməklə kifayətlənirlər? Hesab edirəm, ciddi addımlar atılmalıdır və ən azından Əfqan Muxtarlı olayında iştirak edən oğurluq hadisəsinin iştirakçıları, onu mühakimə edənlər və cəza verənlər haqqında daha ciddi addımlar atılmalıdır. O cümlədən onlar ən azından sanksiyalara məruz qalmalıdır. Çünki bu şəxslər ortadadır, oğurlayanlar da, mühakimə edənlər də, cəza verənlər də. Yəni, burada başqa bir şey axtarmağa ehtiyac yoxdur. O baxımdan mən düşünürəm ki, Azərbaycanda baş verən ictimai-siyasi proseslərə, həbslərə, represiyalara beynəlxalq təşkilatların münasibəti daha adekvat olmalıdır. Prezident Donald Trump seçki kampaniyası dövründə ABŞ-ın xarici ölkələrdəki münaqişələrə qoşulmasının əleyhinə olduğunu bildirmişdi. Onun siyasi kampaniyasının əsas şüarı isə Amerika birincidir idi. Lakin prezidentliyinin birinci ili Trump hərbi qüvvələrlə bağlı vədlərinə sadiq qala bilməkdə çətinlik çəkir. Daha ətraflı növbəti süjetimizdə. Mən prezident olsam, dövlət quruculuğu dövrünə sürətli və əsaslı şəkildə son qoyulacaq. Namizəd ikən Donald Trump xarici müdaxilələrə çox fərqli yanaşmasının olacağına söz vermişdi. Biz yaxın şərqdə 6 trilyon dolar xərcləmişik. Bu pul ilə biz ölkəmizi iki dəfə yenidən qura bilərdik. İllərdə Trump ABŞ-ın apardığı müharibələri qınayıb və onların insan həyatı və pul baxımından israfçılıq olduğunu iddia edib. Bəs Trump prezidentliyinin ilk ilində bu münaqişələri necə idarə edib? Qısaca desək, heç bir böyük dəyişiklik olmayıb. Əslində, Trump ABŞ qüvvələrini xarici göndərmək heç də istəksiz görsənmir. Trump hakimiyyətə gələndən bəri ABŞ-ın yaxın şərq və Şimali Afrikadakı mövcudluğu 3 qat artıb. ABŞ həm də daha çox bomba hücumları həyata keçirir. Ötən il ABŞ 2016-cı ilə müqayisədə İraq və Suriyada 30%, Əfqanistanda isə 3 dəfə daha çox bomba atıb. Drone və digər hava hücumları 2017-ci ildə artmağa davam edib, xüsusilə də Pakistan, Liviya, Yemen və Somalidə. 2016-cı ilə müqayisədə bu il Yəməndə hücumlar 3 qat, Somalidə isə 2 qat artıb. Bu ölkələrdəki hücumların artmasının bir səbəbi onların aktiv hərbi əməliyyatların aparıldığı bölgə elan edilməsidir. Bu isə deməkdir ki, ABŞ orada daha az məhdudiyyətlər çərçivəsində hücumlar həyata keçirə bilər. Bunların hamısını nəzərə aldıqda Trumpın xarici siyasətinin sələflərindən fərqli olaraq daha az müdaxiləçi olduğunu demək olmaz. Əksinə, bəlkə də onun yanaşması daha ağır hissedir, deyə Cato Institute-dan Christopher Preble söyləyir. He's largely continued what he inherited. O, əsas etibarilə sələfindən qalan siyasəti davam etdirib və əlavə gücdən istifadə edib. Məsələn, ilk illərdə o, Əfqanistanda müharibəyə qarşı çıxırdı. Amma indi o, özü Əfqanistandakı əməliyyatlarını genişləndirib. He expanded the war that he inherited.
Trump xarici siyasət ilə bağlı kampaniya vədlərini yerinə yetirməkdə çətinlik çəkən yeganə prezident deyil. Məsələn, Barack Obama İraqdakı qoşunları geri gətirəcəyinə söz vermişdi və bunu etdi də. Amma daha sonra onları İslam dövləti qrupuna qarşı mübarizə aparmaq üçün geri göndərdi. I am here tonight to lay out our path forward in Afghanistan. Bu isə bir daha onu göstərir ki, prezidentliyə namizədlər xarici siyasətlə bağlı çox sayda vədlər edir. Amma hər zaman bu vədlərini yerinə yetirə bilmirlər. Birləşmiş Ştatlar həbsxanalarındakı məhbusların 8%-ni xarici ölkələrdə hərbi münaqişələrdə iştirak edən veteranların təşkil etdiyi təxmin edilir. Bəzi hallarda onların həbsxana divarları arasına düşməsində döyüşlərdə iştirak etmələri rol oynayıb. Hazırda onlara yardım edəcək bəzi innovativ proqramlardan istifadə edilir. Bura New York ştatının Albaniya həbsxanasında ordu veteranlarının saxlandığı bölmədir. Veteranların digər məhbuslardan aralı saxlanması həbsxanaya düşən sabiq əskərlərin normal həyata qaytarılmasına yardım etməyin yollarından biridir. Biz bu gəncləri okeanın o tayına göndəririk və onlar qayıdanda ya travma sonrası sinir pozğunluğu, ya məişət zəmində zorakılıq, ya da narkotik maddələrə aüldəşilik kimi müxtəlif problemlər yaşayır. Bütün bunların sonu isə həbsxana ilə nəticələnir və biz onlara necəsə yardım etmək istəyirik. Albaniya həbsxanası Birləşmiş Ştatların müharibə veteranları üçün xüsusi şərait yaradan 80 həbsxanasından biridir. Proqramlardan bəziləri məhbusları geri, ordudakı zamanlara aparır. Digər qruplar isə gündəlik terapiya və məsləhətlər alır. Bu təkcə bizim özümüz və bizim gündəlik fikirlərimiz deyil. Buradakı insanların bəziləri müharibədə olub, bəziləri olmayıb, lakin burada olan hər kəs orduda olub. Yəni, hamımızı birləşdirən nəsə var. Tommy Hartman kimi bəzi sabiq məhbuslar veteranlar üçün proqramlardan razıdır və o həbsxanaya məhbuslara yardım etmək üçün gəlir. Onlar mənə buradan çıxıb həyatımı davam etdirmək imkanı verdi. Bəzi qeyri-rəsmi statistikalar belə proqramların yardım etdiyini göstərir. İndiyə qədər Albaniya həbsxanasında belə proqramlardan keçən veteranlardan cəmi 6%-i həbs müddəti başa çatdıqdan sonra bir də geri dönüb. Bu, həbsxanaya qayıdanların ümumi sayının 40% olduğu nəzərə alınsa, uğurlu göstərici hesab edilir. Yeni tədqiqatlar göstərir ki, ifrat dərəcədə alkoqollu içkilər insan orqanizminin müqavimət qabiliyyətini sarsıdır. Mütəxəssislər alkoqolun genetik səviyyədə zərər vura bildiyini müəyyən edib. Növbəti sürətimiz bu haqdadır. Bəlkə siz yeni ildə bir qədər artıq içmisiniz. Bəlkə də hər axşam şam yeməyi ilə bir qədər şərab içirsiniz. Lakin alimlər deyir ki, alkoqol genləri daimi şəkildə zədələyir. Tapmacanın bilinməyən tərəfi spirtin bədənimizə vurduğu ziyandır. Alkoqol orqanizmdə həll olunduqdan sonra DNK-mıza ziyan vuraraq həyat kodunu müəyyən edən genetik məlumatı dağıdır. Asetaldehid adlanan zəhər spirtli içki qəbul edərkən ifraz olunur. Alimlər deyir ki, bu zəhər insan hüceyrələrinə bir dəfəlik ziyan vurur. This can happen at the level of a very important cell type. Known as stem cell. Nəyə görə bu hüceyrələr mühüm hesab edilir? Çünki gövdə hüceyrələri müxtəlif hüceyrələrin regenerasiyasını təmin edir. Regenerating cell in our bodies. Genetik ziyan insan vücuduna ölüm təsiri də bağışlaya bilər. We show that the chromosomes from these blood cells. Qan hüceyrələrindən alınan xromosomlardakı fundamental dəyişiklik DNK dəyişikliyi deməkdir. Bu dəyişikliklər zamanla bədəndə yığılaraq xərçəng törətmə mahiyyətinə sahib olur. Orqanizmdəki fermentlər asetaldehidi parçalayır. Alimlər fermentlərsiz spirtin hüceyrələrə təsirini araşdırır. Tıçanlarda toksinləri təmizləyən fermentləri və DNK-nın bərpa fəaliyyətini dayandırdıq. Məlum oldu ki, alkoholun cüzi miqdarı belə qan ifrazından hüceyrələrə zorakı bir ziyan vurur. Bir çoxlarında DNK bərpası sisteminin müxtəlif formaları olur. Lakin alimlər deyir ki, spirtli içkilər genetikaya ciddi ziyan vura bilər.
Şimali və Cənubi Koreyalar qış olimpiya oyunlarında qadınlar arasında xokkey üzrə yarışmalarda bir komanda ilə çıxış etmək və açılış mərasimində bir bayraq altında addımlamaq haqda razılıq əldə edib. Cənubi Koreyalılar Şimalın olimpiya oyunlarında iştirakını əsas etibarilə dəstəkləyir. Lakin birgə komanda ilə çıxış etmək məsələsində Cənubi Koreyalılar arasında fikir ayrılıqları mövcuddur. Qış olimpiya oyunları fevral ayının 9-undan 25-nə kimi Cənubi Koreyanın Pyeongchang şəhərində keçiriləcək. Son rəy soyğularına əsasən Cənubi Koreyalıların 80%-dən çoxu ölkədə keçiriləcək olimpiya oyunlarına Şimali Koreyanın böyük heyət göndərməsi qərarını alqışlayır. Lakin əhalinin təxminən 70%-i Şimal və Cənubun birgə komanda formalaşdırmasına qarşıdır. Düşünürəm ki, bu yaxşı deyil. Sanki hər hansı siyasi nəticə nümayişi kimi görünür. Olimpiyada iştirak etmək hüququ qazanmış Cənubi Koreyanın qadınlardan ibarət hokey yığmasının tərkibinə Şimali Koreya oyunçularının əlavə edilməsi əksəriyyət üçün bu haqqı qazanmış oyunçulara qarşı ədalətsiz qərardır. Cənubi Koreya hokey komandasının baş məhçisi bu qərarın komandanın rəqabətliyinə mənfi təsir edəcəyi ilə bağlı narahatlıqlarını ifadə edib. Olimpiya oyunlarına bu qədər az müddət vaxt qalanda kimisə komandaya əlavə edilməsi risklidir. Lakin Cənubi Koreya prezidenti Moon Jae-in deyir ki, olimpiyadan əsas məqsədi sülhün təşviq edilməsi və nəticə etibarilə təcrid olunmuş repressiv Kim Jong-un hökumətinin nüvəsizləşdirilməsidir. Əgər Cənub və Şimal bir komanda formalaşdırıb olimpiya oyunlarında iştirak etsələr, düşünürəm ki, bu tarixi bir an olacaq. Yalnız Koreyalılar üçün deyil, dünyanın hər bir yerində yaşayan insanlar bu tarixi ana şahidlik edəcəklər. Bu, iki Koreya arasında problemlərin həll edilməsində yaxşı bir başlanğıc ola bilər. Lakin Cənubi Koreyalıların əksəriyyəti siyasətin idmana gətirilməsi ilə razı deyil. Bəziləri isə deyir ki, sülhün təşviq edilməsi qızıl medal qazanmaqdan daha yaxşıdır. Düşünürəm ki, onlar daha gözəl gələcək üçün güzəşə gedə bilərlər. Və əgər biz Şimali Koreya ilə sülhdə yaşaya biliriksə, bundan daha gözəl nə ola bilər? Açılış mərasimi zamanı Cənubi Koreya və Şimali Koreya idmançıları həm də bir bayraq altında addımlayacaqlar. Şimali Koreya Cənuba böyük heyət göndərəcək. Bura tekvando komandası, orkestr və yüzlərlə azarkeş kapitanları daxildir. Bundan əlavə, hər iki ölkədən olan xizəkçilər oyunlardan öncə Kumqang dağı kurortunda məşq edəcəklər. Bununla da Amerika İcmalı proqramında görüşümüz başa çatır. Siz Vaşinqtondan hər həftə efirə çıxan proqramlarımızı, eləcə də dünyaya baxış və şovbiz buraxılışlarını Amerikanın səsinin Facebook və Twitter səhifələrində, ha belə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı, sizin də xudahafizləşirəm. Sağ olun, gələn görüşədək.